Salam, hər vaxtınız xeyir. Aktual veriliş efirdədir. Aktual verilişinin bugünkü qonağı Ümid Partiyasının sədri İqbal Ağazadədir. İqbal bəy, xoş gəlmisiniz. Xoş gəlmisiniz. İqbal bəylə biz 2015-ci il barədə, eyni zamanda 2016-cı ildən gözləntilər barədə danışacağıq. İqbal bəy, ağır bir ili geridə qoyduq. Həm Azərbaycan üçün demək olar bunu, hadisələrlə bol idi. Xoşa gəlməz hadisələrlə sözsüz ki, həm belə deyək, xalq üçün, çünki iki dəfə devalvasiya yaşadı və eyni zamanda müxalifət üçün də ağır il oldu və xüsusən sizin üçün də bir ağır hesab etmək olar, çünki bu ilki seçkilərdə siz parlamentə düşə bilmədiniz. Siz özünüz necə qiymətləndirirsiniz 2015-ci il? İlk növbədə sizi, studiyanızın əməkdaşlarına, Azərbaycan xalqına, Dünya Azərbaycanlılarının həmrəyliyi bayramı və yeni il münasibətlə təbrik edirəm, arzu edirəm. Bütün çətinliklər, bütün problemlər 2015-də qalsın. Təbii, bu arzudur. Amma problemlər o qədər çoxdur ki, hər kəs bu problemləri 2015-dən 2016-ya daşıyır. İl ağır il oldu. İlk növbədə Azərbaycan sosial-iqtisadi həyatının ağırlıqları və gözlənilən iqtisadi çöküş bu ildə çox ciddi şəkildə reallaşdı. Fevralın 21-də manatın ilk 34%-lik devalvasiyası ictimai siyasi vəziyyətdən daha çox sosial-iqtisadi vəziyyətə təsir etdi və bunun ardınca Azərbaycan büdcəsinin böyük əksəriyyətinin məhz neftdən formalaşmağını nəzərə alsaq, neftin qiymətlərinin sürətdən aşağı düşməsi təbii ki, ölkənin maliyyə kredit siyasətini, pul siyasətini iflic vəziyyətinə gətirib çıxartdı. Dekabr ayının 21-də ikinci devalvasiya, 47%-lik ikinci devalvasiya hesab edirəm ki, Azərbaycan valyutasını dünyada ən pis duruma gətirdi, çıxartdı və bununla bağlı həm sosial-iqtisadi vəziyyətdə gərginlik, həm psixoloji sarsıntılar, həm də hələ də davam edən ajiotaj yaxşı şeylər vəd etmir. Birinci devalvasiyadan sonra sosial-iqtisadi proseslər ağırlaşmışdısa, ikinci devalvasiyadan sonra ictimai siyasi vəziyyətində gərginləşəcəyini proqnozlaşdırmaq asandır. Çünki ikinci devalvasiya o dövrə təsadüf etdi ki, neft qiymətləri də sürətlən aşağı düşdü və artıq büdcə vəsaitlərinin kəsri ciddi şəkildə yaşanacaq. Ən ağır hal o oldu 2016-cı il üçün ki, qarşıladığımız il üçün ki, faktik olaraq 1993-cü ildən indiyə qədər ilk dəfə olaraq Azərbaycan büdcəsi geriyə sayıma başladı. 93-cü ildən bugünə qədər bütün dönəmlərdə büdcə siyasətində həmişə fərqi yoxdur faizin nə qədər olmasından asılı olmayaraq, həmişə artım müşahidə olunub. İlk dəfə 2015-dən 16-ya keçidi, artıq 5 milyarddan yuxarı, bir qədər yuxarı azalma ilə müşahidə edir ki, bu da ciddi şəkildə sosial-iqtisadi vəziyyətə, o cümlədən də ondan doğan ictimai-siyasi vəziyyətə təsirini göstərəcək. 2015-ci ildə Azərbaycanda insan haqlarının vəziyyəti də ürək yaşan olmadı, gözləntilər özünü doğrultmadı. Avropa oyunları öncəsi Azərbaycan ictimai-siyasi düşüncə adamları belə hesab edirdilər ki, görünür, Avropa oyunları ərəfəsində bir yumuşalma siyasəti olacaq və siyasi məhbuslar həbsdən azad olunacaq. Bu ümidlər puça çıxdı. İkinci bir dönəmdə başlanılan bir dönəm parlament seçkiləri öncəsi oldu. Hesab etdik ki, belə bir yumuşalma gözlənilir. Üçüncü isə təbii ki, Amerika Birləşmiş Ştatlarının Helsinki Komissiyasının Azərbaycanla bağlı qanun qəbul etməsi və ayrı-ayrı institutların verdiyi bəyanatlar bizi bir qədər ümidləndirdi ki, bəlkə hakimiyyət güzəşlərə gedə bu istiqamətdə. Təəssüf ki, son 210 nəfərin əf olunması siyasında Azərbaycan siyasi məhbuslarının heç biri təmsil olunmadı və bu da məyusluq yaratdı. Amma bu fərdlərin məyusluğudur. Dövlət üçün daha məyus edici məqamlar var. Məqamlar bundan ibarətdir ki, deyəsən, Azərbaycan hökuməti hələ də Helsinki Komissiyasının qəbul etdiyi qanunun ciddiliyinin fərqində deyirlər. Hələ fərqində deyirlər ki, Helsinki Komissiyasının qəbul edəcəyi qanun layihəsi, Konqresə təqdim etdiyi qanun layihəsinin nəticələri Azərbaycan üçün nə ola bilər? Bəlkə
Azərbaycan vətəndaşları da düşünür ki, bu fərdlərə ola biləcək, hakimiyyət nümayəndələrinə ola biləcək təsirlərdir. Onun Azərbaycan dövlətinə aidiyyəti yoxdur. Yanlış yanaşırlar. Əgər bu qanun qəbul olunsa, Azərbaycanın mövcud hökumətinin əlinin altında olan bütün vəsaitlərin hamısına bir mənalı sanksiyalar tətbiq olunacaq. Bilirsiniz ki, Azərbaycanın 28 milyarda yaxın vəsaiti, dövlət neft fonuna daxil olan 28 milyarda yaxın vəsaiti xarici ölkələrdə saxlanılır və bunun Azərbaycana gəlişən gəlinəcək və Azərbaycan ondan istifadə edə bilməyəcək. Azərbaycan sanksiyalar tətbiq olunarsa, neftdən satacağı, neftdən qazanacağı pulun geriyə dönüşünü təmin etmək çox çətin olacaq. Çünki bu, Amerika Birləşmiş Ştatlarının tərəfdaş olduğu ölkələrə də sirayət edəcək, yansıyacaq və onlar da analoji addımı atmağa ən azı həvəsli görünəcəklər. Bu tipli prosesləri İran yaşayıb, bu tipli prosesləri Belarusiya yaşayıb, Vietnam yaşayıb, Çin yaşayıb və s. Maraqlıdır ki, bunların böyük əksəriyyətinin müəllifi məsələsin komissiyası olub. Azərbaycan hökuməti bunu ciddi şəkildə düşünməlidir. Və düşünməlidir ki, bu beynəlxalq İqbal bəy, bəlkə onlara edirəm, elə bu formada sərf edir, onlara bəlkə heç Amerika lazım deyil yəni. Biz Amerikadan danışmırıq, bizə öz vəsaitimizdən söhbət gedir. Təsəvvür edin ki, büdcəsinin böyük əksəriyyəti neftdən formalaşan bir ölkə neftini satır, lakin pul gəlmir. Bəs ölkə nə ilə yaşayacaq, necə yaşayacaq? Və yaxud indiyə qədər ehtiyat fondunda 28 milyard vəsait varsa, onun Azərbaycana gəlişini təmin etmək mümkün olmur. Azərbaycan dünyadan təcrid edilmiş şəkildə yaşaya bilməz. Əgər düşünülürsə, bundan əvvəlki alternativ variantlar var, Rusiyanın yanına getmək kimi bir variant var və Rusiya ilə müttəfiq olmaq kimi bir variant var. Bugün Rusiyanın özünün vəziyyəti dünyada həm iqtisadi, həm də siyasi cəhətdən o qədər də ürək açan deyil və o qədər də ürək açan mənzərə yoxdur Rusiyada. Azərbaycan devalivasiyasının başqa bir formasını Rusiya yaşayır bugün. Düzdür, birinci mərhələ üçün Rusiya Azərbaycandan ağır yaşamışdı. 31 manatdan 63 manata, 63 rublə, 31 rubldan 63 rublə qalxmışdı. Hal-hazırda da üzən rubl siyasətini onlar davam etdirirlər. İndi 76-da 1 dollar, 76 rublədir. Azərbaycanda da yeri gəlmişkən üzən manat siyasətinin ardınca hökumət bəyanat verir ki, biz qiymətlərin süni artırılmasına icazə verməyəcək. Bu, kökündən yanlış bir siyasətdir. Əgər ölkənin valyutası üzən valyuta sisteminə daxil olubsa, ki bu iqtisadi bir termin kimi qəbul olunur, qiymətlər hökmən üzən qiymətlər sisteminə daxil olmalıdır. Çünki qiymətləri süni şəkildə saxlamaq mümkün deyil. Ölkənin idxal-ixrac siyasəti deyilən bir siyasəti var. Amma Azərbaycanda istehsal olunan məhsullar var. Azərbaycanda istehsal olunan məhsulların miqdarı əvvəla göstərilən kimi 70%-ə yaxın deyil. Hökumətin göstərdiyi kimi ərzaq məhsulları. Bugün Qarabaşaq satır Azərbaycanda, tutaq ki, qreçka deyilən bir məhsul satır. Siz mənə bir dənə qreçka plantasiyası göstərə bilərsinizmi Azərbaycanda? Üstünə yazılıb, Azərbaycanda istehsal olunur. Bunlar polifabrikat şəklində xaricdən Azərbaycana gətirilib, qablaşdırılma prosesini Azərbaycanda həyata keçirən müəssisələrdir. Və yaxud buna oxşar nə qədər desəniz... Süd zavodları var, şirə zavodları var. Olsun, sizcə süd zavodunda süd istehsal eləyən qreçka yeməyir. Qreçkanın qiyməti qalxıbsa, o da istehsal etdiyi məhsulun qiymətini qaldırmalıdır ki, ən azı bağlaşma miqyasında o da bağlaşan məhsulun miqdarında alıb ondan istifadə edə bilsin, istehlak edə bilsin. Bunu heç kim anlamır və yaxud da mən çox qəribə bir mövqələr rast gəlirəm. Yumurta ki, burada istehsal olunur, niyə yumurtanın qiyməti qalxır? O yumurtanı istehsal edən, o yumurtanı satan, o toyuğu satan, heç mən onun dərman preparatlarının və yaxud da yem məhsullarının xaricdən gəldiyini nəzərə almıram. Hətta daxildədir hamısı. Sizcə ölkəyə idxal olunan məhsullardan istifadə etmir. Bəs o bağlaşma onun həyatına təsir etmir. O da yaşamaq istəyir. O təkcə qulluq üçün yaratmayıb ki, o biznes strukturunu. O qazanmaq üçün yaradıb o biznes strukturunu. Bugün onu süni surətdə saxlamaq mümkün deyil. Amma fevral devalvasiyasından sonra bir müddət qiymətlərin qalxmasının qarşısı alındı. Bir müddət yalnız. Bəli. Təxminə sentyabr ayına qədər. Bugün də bir müddət. Yox, sentyabra qədər olmadı. Deyək ki, olimpiya oyunları bitənə qədər. Çünki onda hökumətin hələlik 2015-ci il üçün büdcə siyasəti var idi. Və o büdcə siyasətinin içərisində iş yerləri, pul kütləsinin bu və ya digər şəkildə hələ xərclənməsi prosesi var idi. Təsəvvür edin, investisiya qoyulan 8 milyarda yaxın vəsait bugün artıq
3 milyarda endirilib. O investisiya qoyulan sahələrdə 911 minə yaxın adam çalışırdı ölkədə. Bugün faktik olaraq 911 min adamın ən az 600 min işsiz qalacaq. Çünki investisiya qoyuluşu yoxdursa, o adamlar daimi iş yerlərini itirmiş olurlar. 541 541 minə yaxın insan təkcə tikinti sektoruna çalışırdı ki, bugün Azərbaycanda tikinti sektoru iflic vəziyyətindədir. Və yaxud hər kəs deyir ki, büdcə kəsirləri yaranmayacaq və s. Bunlar absurd bir şeylərdir. 8 milyard investisiya xərci qoyan hökumət həmin 8 milyardın 18%-ni avtomatik büdcəyə qaytarırdı. Bu təxminən 1 milyard 600 milyon edirdi əlavə dəyər vergisi şəklində. 4 milyard 700 milyon büdcəyə ödənilən verginin təxminən 1 milyard 600 milyonunu elə əlavə dəyər vergisi özünün qoyduğu investisiyadan qazanırdı. Və yaxud da 1 milyard yarım gömrükdən daxil olurdu büdcəyə. Bugün pulun qiymətdən düşməsi, Azərbaycan manatının öz dəyərini itirməsi ixrac siyasətinə və idxal siyasətinə ciddi şəkildə təsir edəcək. Xüsusilə idxal siyasətində daxil olmaları o qədər aşağı olacaq ki, gömrük defisitləri, gömrükdən daxil olan defisitlər və yaxud da kəsirlər yaranacaq. Bütün bunların hamısı ciddi şəkildə Azərbaycan iqtisadiyyatına təsir edəcək və ona görə deyirəm ki, qarşıdan gələn 2016-cı il o qədər də asan il olmayacaq. Bəli, indi hökumət yanvar ayının 1-inə qədər qiymətləri süni şəkildə saxlayacaq. Məhz yanvarın 1-inə qədər. O, ona görə saxlaya bilir ki, ən azı adamlar çox cüzi qiymət qaldırımı ilə məşğulurlar ki, itkilər olmaz. Amma yanvar ayının 1-indən sonra hər kəs həm də qazancını düşünəcək. Çünki bu adamlar təkcə ona görə satmır, ona görə istehsal etmir ki, insanlar gəlsinlər, alsınlar və getsinlər. Bunlar bütün bu prosesin hamısı ona görə edirlər ki, qazansınlar. Qazanmaq üçün hökmən qiymət artımı olmalıdır. Əks təqdə bunlar qazanmırlar. Qeyri-rəsmi məlumatlara görə yanvar ayının 1-indən elə məhz 1-indən Azərbaycanda gömrükdə baş verən monopoliyalar ümumiyyətlə yığışdırılır və gömrüklər leqal formada işləməyə başlayacaqlar. Bu qeyri-rəsmi məlumatlar da hələ dəqiqləşməyib, bunu yanvarın 1-indən sonra biz dəqiqləşdirməyə çalışacağıq. Bu vəziyyət bir qədər yumşalda bilərmi vəziyyəti? Əvvəla o termindən və o yanaşma ilə razı deyiləm. Əgər hökumət belə bir qərar versə ki, yanvar ayının 1-indən gömrüklər leqal şəkildə işləməyə başlayır, hökumət əvvəlcə qeyri-leqal işləyən gömrüyün fakturasını ortaya qoymalıdır. Cinayət fakturasını ortaya qoymalıdır ki, bu cinayət fakturası nədən ibarət olub ki, indi sistem dəyişib gömrükdə. İndiyə qədər necə işləyirdiniz və indiyə qədər hökumətin qanunu strukturu olan bir yerdə nələr baş verirdi ki, indi nələr baş verir. Bunu əvvəlcə ortaya qoymalıdır. Və ya bunu MTN-ə oxşar bir əməliyyatı da orada keçirtməlidir. Mən düşünmürəm belə olacaq. Bu olmayacaqsa alternativ olmayacaq. Çünki alternativini yaratmaq üçün hökmən Bu bir qədər hökuməti daha dərinə sürükləmək deyilmi indi İqbal bəy? Yəni, bütün bunları ortaya qoymaq, zatən hökumət deyir ki, Azərbaycanda monopoliya yoxdur. Amma bunu siz də deyirdiniz, digərlər deyirdiniz ki, Azərbaycanda monopoliya var və birinci olaraq bunlar yığışdırmalıdır. Hökumət monopoliyanı yığışdırırsa və sizdən tələb edirsiniz, siz ondan tələb edirsiniz ki, leqal formada qoysun ortalığa, onda yəni bu işlər biraz çətinə çıxmaq deyil. Yox, qoysun, yenə də qoysun. Amma yenə deyirəm, prosesin özünü apara bilməyəcək. Prosesi o şəkildə aparmaq mümkün olmayacaq. Sistem bir piramida qurub Azərbaycan hökuməti. O piramidanın içərisində, o piramidanın alt yapısında nələr var, hakimiyyət onu oradan çəksə piramida uçacaq. Çox çətindir bunu etmək. Olduqca çətindir. Bilirsiniz, bir bina tikirsən, binanın bünövrəsini istəyirsən, binanın bünövrəsi başqa şeydən, sən onu dağıdasan. O bina uçmayacaq. Gömrükdən bugün monopoliyanı yığışdırdı. Fərz edək, bir anlıq fərz edək. Gömrükdən monopoliyanı yığışdırandan sonra, əvvəla onu qeyd edeyim ki, idxal siyasətini yenə tənzimləyə bilməyəcək. Bugün üçün gömrükdən monopoliyanı yığışdırmaq idxalın sürətini artırmayacaq. Çünki ölkənin valyutası bərbad gündədir. Və adamlar malı ona görə idxal etmirlər ki, gömrükdə monopoliya var bugünkü gündə. Dünən də valide edirdilər. Ona görə etmirlər, idxal etmirlər, ona görə ki, manata güvənmirlər. Dollarla, euro ilə alacaqları, başqa valyutalarla ala biləcəkləri məhsulları ölkədə manatın davamlılığı olmadığına görə satıb qazanmaq və yaxud da ziyana düşməmək kimi bir şansları qalmır. Bu birinci bundandır. Lap istəyirsən, bugün haranı yığışdırırsan, yığışdır. Manat Gecdir, və əlbəttə manat möhkəmlənməyənə qədər bu idxal-ixrac prosesini tənzimləmək mümkün olmayacaq. Manat möhkəmlənməlidir. Fərz eləyək ki, bugün mən gətirmişəm ölkəyə 5 kilo kartof gətirmişəm. Kartofu almışam, fərz eləyək 1 dollardan almışam kilosunu və gətirib ölkədə manatla satmalıyam. Mən 1 dollarla bazara daxil olanda, təbii ki, hər kəs bazarda satılan məhsulun nağd qiymətə satıldığını
təsəvvür etmir. Hamı bilir ki, bütün məhsullar topdan satışlar tərəfindən pərakəndə satışa nisiyə verilir və müəyyən müddətlə verilir. Çünki onlar da aparıb yerlərdə satmalıdır, ərzaq məhsulları və s. Bugün daxil olan məhsulun qiyməti, əgər valyuta stabil deyilsə, 1 dollar 55 qəpiyə müəyyən edibsə, 1 dolları 1 manat 55 qəpiyə müəyyən edibsə, sabah bazarda bunun satışını bu qiymətə gerçəkləşdirib 1.70-ə dollar alacaqsa 1 manat 70 qəpiyə, onun qazancı yoxdur, əksinə itkisi var. Adam bunu niyə gətirir? Adam bunu nədən ötürü gətirməli? Bu məsələnin birinci tərəfi. Məsələnin ikinci tərəfi niyə monopoliyanı yığışdıra bilməz Azərbaycan hökuməti bugünkü şərtlər çərçivəsində? Monopoliyanı yığışdırmaqdan ötürü Azərbaycanda başqa şərtlər lazımdır. İctimai nəzarət mexanizminin hansı formada həyata keçirilməsi və s. və s. Şəffaf gömrük sistemi üçün siyasi institutların, qeyri-hökumət təşkilatlarının nümayəndələrini bu prosesə cəlb etmək və s. Yox, indiki kimi düşünsə ki, açıq qapı siyasəti ilə edəcəm bunu, onda aşağıdan rüşvət başlayacaq artıq. Çünki onda indi tutaq ki, mərkəzləşdirilmiş qaydada broker şirkətləri vasitəsilə monopoliya yaradır və yalnız məlum olan şirkətlər vasitəsilə ölkəyə məhsul gətirirlərsə, onda artıq yerdə rüşvət başlayacaq. Çünki yerdəkilərin də artıq münasibəti ölkənin daxilindəki sosial, iqtisadi və siyasi vəziyyətlə bağlı yanaşmaları fərqlidir. Ona görə hökmən əvvəlcə İctimai Nəzarət İnstitutunu bərpa etməlidir. Şikayətlər dinlənilməlidir, iş adamlarının şəraiti araşdırılmalıdır, onlara dəstək verilməlidir. Hər gömrük keçid məntəqəsində hansı formada ictimai nəzarət mexanizmi yaradılacaqsa onu qurmalıdır ki, korrupsiya və ya monopoliyadan qurtulan bir sistemi aşağının rüşvət sisteminin içində batırmaz. Bunu etməlidir. Bu yoxdursa, get mal gətir. Mən getdim, mal gətirdim, indi məni aşağıdan məmur incidəcək. Çünki onun da paketi yoxdur. Əgər ora təmizləndirsə, orada monopoliya yoxdursa, orada artıq rüşvət yoxdursa, orada işləyənlərin böyük əksəriyyətinin də paketi yoxdur. Paket yoxdursa, gəlin baxaq, gömrük işçisinin maaşına qədərdir. 300 manat deyil. 300 manat deyilsə, adam 150 dollara, 130 dollara, 140 dollara niyə işləməlidir? Onda başlayacaq rüşvət. Onda başlayacaq daha ağır forması. Yaxşı, bəs onda nə təklif edirsiniz? Təklif edəyimiz budur. Əvvəlcə ictimai nəzarət mexanizmi yaradılmalıdır. Siyasi institutlardan, qeyri-hökumət təşkilatlarından, hakimiyyət nümayəndələrindən ibarət ictimai şuralar yaradılmalıdır, ictimai institutlar yaradılmalıdır, nəzarət institutları. Əf komissiyasında da yaradılmalıdır, gömrük komitəsində də... Kimlər təşkil etməlidir o ictimai nəzarət institutlarının tərkibini? Tərkibini dedim, qeyri-hökumət təşkilatlarının nümayəndələri amatör hökumətə yaxın yox. Qalıb mı? Əlbəttə var, niyə yoxdur? Bugün siyasi institutlara müraciət olunmalıdır. Mən bunun mexanizmini parlamentə təklif etmişdim. Hətta hesablama palatasına iki auditin müxalifət nümayəndələri tərəfindən verilməsini, auditorun müxalifət nümayəndələri tərəfindən verilməsini istəmişdim ki, bunun iki nəfərini ən azı biz sədrə təqdim eləyək. O təsdiq etsin ki, büdcə üzərində nəzarətdə daha şəffaf bir mexanizm həyata keçilsin. Bunlar olunmayacaqsa, yenə deyirəm, çox çətindir, olduqca çətindir və onun effekti yaranmayacaq, onun effektini təşkil etmək mümkün. Bəzi iqtisadçı ekspertlər elə fevral ayından bu yana, elə bu son devalvasiyadan sonra da təklif edirlər ki, nə qədər ki, gec deyil, iqtisadi liberallıq artırılsın, daha doğrusu tətbiq olunsun, eyni zamanda monopoliyalar yığışdırılsın, bununla da bir qədər yumşalma etmək olar, yəni insanları ucuzluq etmək olar insanlar üçün. Amma siz deyirsiniz ki, artıq gecdir bunları etmək. Yəni, Ümid Partiyası olaraq, İqbal Ağızadə olaraq sizin hökumətdə təklifləriniz nədir? Hökumət nə etməlidir ki, indiki bu ağır vəziyyətdən, ağır situasiyadan daha tez çıxılsın? Bugün ağır iqtisadiyyatın ağırlığı siyasətin ağırlığını doğuracaqsa, demək, siyasətdən başlamaq lazımdır iqtisadiyyata doğru. Çünki onun doğuracağı fəsadlar əvvəlcə ölçməkdir. İqtisadiyyatın ağırlığı doğub artıq. İqtisadiyyatın ağırlığı ortadadır. Oradan başlasan hər hansı bir addım atmağa siyasi vəziyyət ağırlaşacaq. Ona görə məhz siyasi vəziyyətdən iqtisadi vəziyyətin düzəlməsinə doğru gəlməlidir. Cəmiyyətlə dialoga başlanılmalıdır, siyasi institutlarla dialoga başlanılmalıdır, siyasi məhbuslar azad olunmalıdır. Gərəkilirsə, hətta, yenə deyim, ictimai nəzarət mexanizmini həyata keçirmək üçün strukturlar formalaşmalıdır, korrupsiyaya və rüşvət xorluğa qarşı mübarizə şuralarında və s. və s. Hətta vəziyyət o qədər kritikdirsə, hakimiyyət də bunu anlayır, biz də anlayırıqsə, hətta ortaq etimat hökumətdə yaratmaq mümkündür ki, oradan geriyə iqtisadiyyata doğru gələsin. Alt yapı olmadan, iqtisadiyyatda bugün hakimiyyətin ata biləcəyi hər hansı addım
onun özünə ağır zərbə ilə təsir edəcək. Çox ciddi zərbələrə gətirib çıxaracaq. Bilirsiniz, tutaq ki, gömrükdə monopoliyanı yığışdırdı, tutaq fərz edək. Açıq qapı siyasəti ilə hər kəs mal gətirdi ölkəyə. O adamların böyük əksəriyyəti müflis olacaq. Onu bilirlər. Adamlar 5-3 manat gedəcək, gətirəcək və gələcək ölkə bazarını tənzimləyə bilməyəcək. Narazılığın həddi daha pik nöqtəyə çatacaq. Çünki o qanunla və ortadakı o mühitlə, siyasi mühitlə qorunan sistemi yoxdur ortada, iqtisadi sistemi yoxdur. Onu hakimiyyət dərk etməlidir. Ona görə deyirəm, iqtisadiyyat əgər siyasi fəsadlar doğurursa, siyasi fəsadlardan başlayıb iqtisadiyyata doğru gəlmək lazım. Etimad hökuməti dedikdə nəyə nəzərdə tutursunuz? Etimad hökuməti üçün danışıqlar lazımdır. Etimad hökuməti üçün müxalifət və hakimiyyət çiyinlərini bir yerdə yükün altına verməlidir. Vəziyyət ağırdır. Baxmayaraq ki, bizim məsuliyyətimiz deyil. Biz bunu illərlə demişik. Amma ölkə bizim də ölkənin məsuliyyəti hamımızındır. Və bu məsələlərdə hakimiyyətlə məsuliyyəti bölməyə hazır olmalıdır müxalifətdə. Və hakimiyyət də bunun ağırlığını dərk edib məsuliyyəti bölməlidir. Nədən qorxur ki, konkret sahələr üzrə tutaq ki... Bu etimad hökuməti paralel hökumət olacaq, yoxsa hakimiyyətlə birgə... Yox, hakimiyyətlə birgə ortaq hökumət olacaq. Yəni siz, belə anlayıram ki, yəni hansısa bir müxalifət partiyasının sədrindən nazir və yaxud da ki... Hər bir şey ola bilər. Nazir də ola bilər, komitə sədri də ola bilər, nazir muavini də ola bilər və s. və s. Yəni, hər kəs üzərinə öhdəlik götürür. Ölkənin ağır durumunu hər kəs dərk etməlidir. Ölkə sadə durumda deyil. Yenə deyirəm, 1992-ci ildən bugünə qədər, keçən 23 il ərzində ilk dəfədir biz büdcədə geriləməyə yol vermişik, ilk dəfədir biz bu qədər ağır bir duruma gəlib düşmüşük. 2016-cı il qədəm qoyur, artıq bir neçə gündən sonra 2016-cı il gələcək. Əvvəlki 2015-ci ilin qoyduğu bu heç də yaxşı olmayan nəticələr, sanksiyalar söhbət hələ də qüvvədədir, gündəmdədir. Devalvasiyanın hələ ki, siz dediyiniz kimi ajiotajı davam edir. 2016-cı ildə nə gözləsin bu millət? Çətindir, çox çətindir 2016-cı il üçün proqnoz vermək. İlk 3 ay nə qədər dözümlü olsa da, ilk 3 aya nə qədər dözmək mümkün olacaqsa, sonraki dövrdə iqtisadiyyatın vurduğu zərbələr hökumət siyasətdə hiss olunacaq. Və Azərbaycan hökuməti nə etmək istəyirsə ilk 3 ayda etməlidir. Bütün dediyim, saydığım vəzifə siyasətdən iqtisadiyyata doğru bir liberallaşma xətti götürməlidir və mart ayına artıq o vəziyyət çətinləşənə doğru artıq iqtisadiyyatın dirçəldilməsi və ölkədə normal mühitin yaranması istiqamətində addım atmalıdır. Ən qorxulu olan bilirsiniz mənədir. Ən qorxulu olan budur ki, vəziyyət, sosial-iqtisadi vəziyyətdə, siyasi məhbuslar məsələsində, siyasi münasibətlər məsələsində o qədər gərgindir ki, sanksiya tətbiq edirlər ölkəyə, hamı deyir ki, yaxşı olur. Hər hansı bir problem yaranır, deyir, yaxşı olur. Bu hakimiyyətə bu dazdır və s. və s. Bu düşüncə faciəvi düşüncədir. Çox böyük düşüncədir. Düzdə bu düşüncənin yaranmasına hakimiyyət deyil. Amma bir ölkənin vətəndaşı bundan əziyyət çəkəcəksə və bu əziyyəti də hətta qəbul etməyə hazırdır, tək ki, onun hirsi soysun. Bu ağır bir şeydir. Hakimiyyət bunu düşünməlidir. Sosial şəbəkələri ən azı insanların rəyini araşdırmalıdır. Küçələrdən araşdıra bilmirsə obyektiv, sosial şəbəkələrdən araşdırmalıdır ki, onun haqqında və proses haqqında nələr düşünürlər, necə düşünürlər və ondan yola çıxmalıdır. Ona görə hesab edirəm ki, 2016-cı il çox çətin il olacaq Azərbaycan üçün. Bəlkə keçid il olacaq doğrudan da. Biz Azərbaycan hakimiyyəti iddia edirdi hər zaman ki, biz keçid dövrünü bitirmişik. İndi bizim keçid dövrü başlayır. Əslində iflasa uğramış bir mərhələdən yeni bir mərhələyə, ölkənin ayağa durma mərhələsində keçid edə biləcəkmi 2016-cı il, yoxsa iflas davam edəcək? Etimad hökuməti və hakimiyyətlə dialog təklifinizlə bağlı. Kimlərlə siz söhbət etmişsinizmi, müxalifət və yaxud da ki, hakimiyyət? Çalışırıq bu barədə. Mesajlarımızı hakimiyyətə mətbuat vasitəsindən, kütləvi informasiya vasitələrindən veririk, heç kimlə danışmamışıq. Amma müxalifətlə bu barədə danışırıq, proseslər davam edir. Hesab edirik ki, əksər müxalifət bu fikirdədir, bu düşüncədədir. Başqa yolu yoxdur. Bugün kimisə kimdən xoşu gəlməyə bilər, kimisə kimin siyasətini bəyənməyə bilər. Amma ölkənin vəziyyəti hər kəsi bir masa arxasında, iqtidarla hətta bir masa arxasında əyləşib həll etməyə dəyər və vacibdir. Sizcə razılaşacaqlar? Razılaşsalar daha yaxşı olacaq, razılaşmayacaqlarsa da yenə yolunu arayacaq. Yenə deyirəm, hakimiyyət
ciddi şəkildə siyasi islahatlara getməlidir. Oliqarx kim varsa siyasətdən ayrılmalıdır, siyasət məmurlaşmalıdır. Oliqarxiya bütövlükdə hakimiyyətdən uzaqlaşdırılmalıdır. Oliqarxiyanın maliyyəsinə təminat verilməlidir, ciddi maliyyə amnistiyası verilməlidir. Onların hamısını öz sahələrinə, pulu olan sahələrin hamısını qaytarıb onların Azərbaycan iqtisadiyyatına pul qoymağa təşviq etmək lazımdır. Onlara təminat verilməlidir, amma bir şərtlə ki, idarəçilikdə məmurçuluq, idarəçilikdə siyasi institut anlayışı bərqərar olsun, oliqarx anlayışı itsin. Amma hakimiyyətin də məntiqi bəllidir. Zaten bu son əfsiyasından da məlum oldu ki, hakimiyyət deyir ki, mənimlə heç kim güc dili ilə danışmasın. Güman etmirəm, hakimiyyət elə deyir. Mənim gümanım budur ki, hakimiyyət məsələlərə kompleks yanaşmaq istəyir. Hakimiyyət vəziyyətin ciddi olduğu ilə yanaşı, onu da düşünür ki, mən əgər 3-5 adamı, hamını buraxmaq niyyəti yoxdur, 3-5 adamla və yaxud da bunu indi buraxsam, danışıqların və zərbələrin növbəti mərhələsi gələ bilər, daha çox şey istəyə bilərlər. Ondan sonra danışıqa gedim, danışıqda razılaşım, masada razılaşım. Razılaşandan sonra bütün dustaqların hamısını bir siyahı ilə də buraxmaq mümkündür. Amma razılığın nəticəsində mənim əldə edəcəklərim nədir, onu da hakimiyyət hələlik əldə edəcəklərindən arxasındadır, itirəcəklərinin arxasında yox. Ona görə də məsələlərə bu şəkildə. Amma dediyiniz kimi olsaydı, həmin günü həmin siyahı artmazdı. Həmin günü, məhz həmin gün həmin siyahı bir nəfərdə alındı. Razıyam, Rauf Mirqədirov, razıyam. Daha çox adam barəsində danışmaqdan daha çox şey əldə etmək olur. Verəcəyin daha çox şeydirsə, alacağın daha çox şey olur. Hakimiyyətin fəlsəfəsində bu həmişə var. Sualımın davamı o idi ki, yəni bu vaxta qədər də görməmişik ki, bu hakimiyyət müxalifətlə də, daxili müxalifətlə də bir nəyisə məsləhət dəşsin. Nəsə müzakirə etsin və yaxud razılığa gəlsin. Situasiya diktə etməyib. Bugünkü situasiya diktə eləyir onu. Olmayıb mı bu vaxta qədər? Belə situasiya olmayıb. Azərbaycanın bugünkü situasiyası heç vaxt olmayıb Azərbaycanın. Xüsusilə son 15-20 ildə bu cür situasiya heç olmayıb demək olar. 95-ci ilin mart hadisələrindən sonra vəziyyət bu qədər ağır heç vaxt olmayıb. Hətta 2003-cü ildə siyasi hakimiyyət uğrunda mübarizə idi. Başqa bir şey yox idi. Bugün İqtisadiyyatın doğura biləcəyi elə siyasi fəsadlar ola bilər ki, Allah qorusun dövləti və milləti. Amma belə deyək də, 2015-ci ilə baxdıqda baş verən o xoşa gəlməz hadisələrin fonunda Azərbaycan müxalifətinin o qədər də fəaliyyətini sezmədik. Jurnalistlər olaraq, cəmiyyət olaraq sezmədik. Bu suskun müxalifətlə hakimiyyət niyə razılaşsın ki? Suskun müxalifət anlayışı, mən heç yoxam. Fərz edək ki, mən yoxam. Hakimiyyət də məni görməsin, jurnalist də məni görməsin. Problemi ki, görür. Problemindən dolayı çıxış yolu axtarsın. Problemindən dolayı çıxış yolu axtaranda hökmən siyasi institutda müraciət etməlidir. Siyasi institutun nümayəndəsi də mənəm. Mən bir dəfə yazılarımın birində qeyd etmişdim. Hakimiyyət deyir ki, Azərbaycanda müxalifət yoxdur. Dedim, müxalifət olmayan ölkələrə baxın. Yer gəlmişdən, son Yəni, açıqlamalarında da bu idi ki, müxalifətin hazırki vəziyyətlə bağlı heç bir planı yoxdur. Yanlışdır. Proqramı yoxdur. Yanlışdır. Mən proqramın bir hissəsini açıqladım bura. Yenə deyirəm, hakimiyyətdən fərqli olaraq bərbad olmuş iqtisadiyyatdan çıxış yolu axtarmırlar. İqtisadiyyat bərbad olubsa, oradan çıxış yolu axtarmırlar. İqtisadiyyatın, bərbad iqtisadiyyatını doğura biləcəyi siyasi nöqtədən geriyə doğru çıxış yolunu axtarmaq lazımdır. Onun doğura biləcəyi fəsad siyasidirsə, siyasətdən başlayıb iqtisadiyyata gəlmək lazımdır. Yox, bərbad olmuş iqtisadiyyatın içərisində işələnəcəksənsə, o bataqlıq səni çəkib aparacaq. Bu baş verənləri əvvəlcədən proqnozlaşdıra bilirdiniz. 2009-cu ildə bununla bağlı Milli Məclisdə çıxışım var, bir neçə çıxışım var və çox açıq demişəm. Hətta hakimiyyəti o dərəcədə təhdid etmişəm ki, anlayın ki, dünya bazarında, OPEC-də neftin qiymətini siz müəyyən etmirsiniz, bir gün aşağı salanda biz onun altında qalacaq. Eşitməyiblər, amma ümid edirsiniz ki, indi eşitəcəklər. O vaxt eşitmirdilər, gülümsəyirdilər. Çünki neft çox pul gətirirdi. Bugün onu gətirmir artıq. İndi eşitmək məcburiyyətlər. Məndən eşitməsələr də xalqdan eşitirlər. Bu yaxşı vəddir, yoxsa... Yaxşı vəddir. Yenə deyirəm, inanmıram ki, biz qarşı durmaya və yaxud da kataklizmə gedək. Ən azı buna güc tapılacaq ki, biz mas arxasında eləşək və çıxış yolu axtarıq. Bu ölkə hamımızın ölkəmizdir. Və bu ölkədə iqtidar müxalifət nominal bölgüdür. Hamımız vətəndaş, hamımız Azərbaycanlıyıq. Və bunun üçün ola bilər ki, birinin haqqı tapdalansın, biri harınlıq etsin və s. Bunlar keçici şeylərdir, dünyada baş verəcək bir şey. Amma bu mərhələdə
Ağıl hər şeydən üstün olmalıdır və düzgün yerdən başlamaq lazımdır. Çox düzgün yerdən. Yenə deyirəm, bugün iqtisadi bataqlığın içərisində iqtisadiyyatı necə xilas edəcəyi düşünə biləcək hökumət batacaq. İqtisadiyyatın batdığı bir yerdə siyasətdən başlayıb iqtisadiyyata qayıtmaq lazımdır. Bəzi siyasi ekspertlər deyirlər ki, hakimiyyət agoniyadadır və eyni zamanda o kataklizmə sürüklənir, artıq sürüklənir. Siz deyirsiniz ki, getməyəcək, amma onlar deyirlər ki, gedib artıq və eyni zamanda xalqı da sürüklüyürlər özləri ilə bərabər. Düşünmürəm, bir yerdə dayanacaq bu məsələlər. Hələ ümidləri var. Gec olmayacaq mı? Gecdir. İndinin özündə belə gecdir. İtirdiklərimiz çoxdur. Sizcə insanlar bu qədər, heç nə demirəm, günlərlə, saatlarla ən azı qiymətin artmasından və yaxud da manatın dəyərdən düşməsindən ötürü psixoloji gərginlik keçirən insanın üzüntülərini kim geri qaytara biləcək? Bu, gecliyin əlamətlərindən biri də bu deyilmi? Alışıb yanan bazar qiymətlərində düşüncələrinə, psixologiyasına təsir edən insanların həyatını kim geri qaytaracaq? Bunlar bu məsələdə gecdir, amma həm də gecdir. Təşəkkürümü bildirəm, İqbal bəy. Studiyanıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün siz əvvəldə təbrik etdiniz. Mən də istəyirəm, sonda sizi təbrik edin. Təşəkkür edin. Qarşıdan gələn 31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik Günü və eyni zamanda Yeni İl Bayramı nasibətini təbrik edirəm sizə. Təşəkkür edin. Qonağımız Ümid Partiyasının sədri İqbal Ağazadə idi. Növbəti görüşlərə dək, daha doğrusu Yeni İldə görüşənə dək.